1920-ci il may ayının 3-də Mustafa Kemal Paşa Şərq cəbhəsi komandiri Kazım Qarabəkir Paşaya aşağıdakı məzmunda bir məktub yazır. Dövlətdə heç pul qalmadı. Ölkə daxilində pul təmin edə biləcəyimiz bir qaynaq yoxdur. Başqa qaynaqlardan pul əldə edənə qədər Azərbaycan hökumətindən borc pul alınmasını təşkil etmənizi istəyirəm. Kazım Qarabəkir Paşa Atatürkün bu istəyini Azərbaycan hökumətinə bildirir. Bu, Azərbaycan Sovet Sosialist Respublikası ilə Ankara hökuməti arasındakı ilk rəsmi təmas idi. Azərbaycandan Türkiyəyə qardaş əli 1921-ci ildə Nərimanovun şəxsi əmri ilə uzanıb. Azərbaycanın Xarici İşlər Naziri Mirzə Davud Hüseynov savaşda qazanılan uğurlar münasibəti ilə göndərdiyi teleqramda qazanılan böyük zəfərlərə görə Türk xalqını Azərbaycan Sovet Sosialist Respublikası adından təbrik edirik yazıb. Azərbaycan xalqının yardım üçün 30 sisterin neft, 2 sisterin benzin, 8 sisterin kerosin göndərdiyini bildirib. Həmin il may ayında Azərbaycan Türkiyəyə 62 sisterin neft göndərmiş və bundan sonra savaş qurtarana qədər eyni dəyərdə neft və 3 vaqon kerosin göndərmə öhdəçiliyi götürmüşdü. Mustafa Kemal Paşa 1921-ci ildə Nərimanova bir məktub yazaraq ondan borc pul istəmişdi. Bu məktub səfir vasitəsilə 1921-ci il mart ayının 17-sində Nərimanova çatdırılmış, o isə dərhal 500 kiloqram qızıl göndərmişdi. Bunun 200 kiloqramı dövlət büdcəsinə, qalan isə silah və sursat üçün istifadə edilmişdi. Daha sonra Nərimanov Rusiyadan aldığı 10 milyon qızıl pulu Ankaraya göndərmişdi. Bu yardımlar sayəsində döyüş içində olan ölkənin vəziyyəti xeyli düzəlmişdi. 1921-ci ilin mart ayının 23-də Azərbaycan hökuməti könüllü şəkildə Türkiyəyə Azərbaycan xalqının hədiyyəsi olaraq 30 sisterin neft, 2 sisterin benzin, 8 sisterin yağ göndərdi. Bundan əlavə, 1922-ci ildə Batum yolu ilə Azərbaycan tərəfdən 9000 tondan çox kerosin və 350 ton benzin yardım edilib. Nərimanov Mustafa Kemal Paşa'ya yazdığı məktubunda Türk xalqının qazanılan uğurlarla imperializmdən qurtulma günlərinin yaxınlaşdığını, buna görə Türk xalqını təbrik etdiyini bildirir və sonra borc məsələsinə əlavə edirdi. Paşam, bizdə qardaş qardaşa borc verməz. Qardaş hər zaman qardaşının əlindən tutar. Biz qardaşıq, hər zaman əlinizdən tutacaq və tutmağa davam edəcəyik. Atatürkün Nərimanova bizə kömək et məktubunu təəssüf ki, çox insan bilmir. Çanakkale savaşında şəhid olan Azərbaycanlıların abidəsi sadəcə zəfərin 95-ci il dönümündə gərginlik yaşandıqdan sonra Azərbaycan heyətinin israrları və uzun müzakirələrin sonunda qoyuldu. Qardaş ölkəni bu mövzularda daha həssas olmağa dəvət edirik. Bu mövzu ilə əlaqədar fikirlərinizi bizimlə paylaşın. Kanalımıza abunə olmağı və videonu paylaşmağı unutmayın ki, daha çox insan izləyə bilsin. Bir dahakı videomuzda görüşənədək.